Salam əziz şagirdlər, xoş gördük hər birinizi. Bu günləri biz 3-cü sinif Azərbaycan dili yeni nəşr dəsli kitabının izahlarına baxırıq. Sonuncu dəfə səhifə 49-da qalmışdıq. Bu günləri biz 49-cu səhifədə yerləşən dil qaydaları mövzusuna baxırıq. 3-cü atapşırığımıza baxaq. 3 atapşırığında yazıb ki, maşın şəkillərinə baxın. Birinci maşını ikincidən fərqləndirmək üçün onu necə adlandırırdınız? Bəs 3-cü maşını o birlərindən necə fərqləndirərsiniz? Baxaq uşaqlar, birinci şəkili görürük. Uşaqlar, buna yazaraq qırmızı maşın. Ümumi olaraq hamısı maşındır, doğrudur mu? Qırmızı maşın yazaraq buna. Buna yazaraq yaşıl maşın. Bu hissəyə də yazaraq yük maşını. Yəni, maşın olur tək ayrılıqda söz. Bu sözdür uşaqlar. Qırmızı maşın, yaşıl maşın, yük maşını fərqləndirmək üçün istifadə etdiyimiz söz ona qoşulduqda artıq olur nə? Söz birləşməsi. İndi gəlin bu qaydanı oxuyaq. Hər hansı anlayışı dəqiq ifadə etmək üçün iki və daha artıq sözdən istifadə olunur, buna söz birləşməsi deyilir. Məsələn, kitab sözdür. Maraqlı kitab söz birləşməsidir. Və yaxud da ki, bir az daha uzadaq bu söz birləşməsini. Orxanın maraqlı kitabı, bu da söz birləşməsidir. Aydındır mı uşaqlar? Sözlər nə qədər çoxdursa, məna bir o qədər konkret olur. Bəli, biz bunu daha da dəqiqləşdirmək üçün, daha da konkret etmək üçün, məsələn, əvvəl maraqlı kitabı idi, sonra onu daha da söz əlavə edib konkret etdi. Orxanın maraqlı kitabı. İndi biz bunu bir az daha açmaq üçün, bir az daha konkret etmək üçün nə deyə bilərik? Orxanın dünən aldığı maraqlı kitabı. Aydındır mı? Biz artıq bunu bir az da düzəltdik. Bu oldu daha uzun, yəni daha mürəkkəb söz birləşməsi, belə deyək. B tapşırığına baxaq. Verilmiş sözlərdən söz birləşməsi yaradın. Divar qəzet verdi uşaqlar. Nə olar bu? Divar qəzeti. Doğrudur mu? Birə yazarıq divar qəzeti. Hara yazaq? Buraya yazaq. Divar qəzeti. Rəng festival. Yazarıq rəng festivalı. Rəng festi. Valı. Ölkə nümayəndə, bu nə olar uşaqlar? Ölkə nümayəndəsi, nümayəndəsi olar. Dördüncü bayram şənliyi olar, bayram şənliyi. Bayram şənliyi, bu da dörd olar. C tapşırığımıza baxaq. Nöqtələrin yerinə uyğun sözlər artırıb söz birləşməsi yaradın. Həyat nə olar uşaqlar? Bunu nə yazarıq? Yazarıq maraqlı həyat. Həyat sözdür. Buna biz maraqlı sözünü artırarıq, yaradarıq söz birləşməsi. Müxbir sözünə nə artıra bilərik? Məsələn, yaza bilərik istedadlı müxbir. Doğrudur mu? Bir saniyə uşaqlar. Bunun üzərinə əlavə edə bilərik istedadlı. İstedadlı. İstedadlı müxbir. Bu, bunun sözü olar. Sonra şəhərə nə artıra bilərik? Yazarıq gözəl şəhər. Bunu artırarıq gözəl şəhər. Bayrağa nə artıra bilərik? Üç rəngli bayraq. Üç rəngli. Üç rəngli sözünü artırarıq. Olar üç rəngli bayraq. Meşə sözünü nə artırarıq? Artırarıq sıx sözünü. Olar sıx meşə. Musiqi sözünü nə artıra bilərik? Artırarıq həzin musiqi. Aydındır mı? Yəni, maraqlı sözünü artırıb maraqlı həyat yaradarıq. İstedadlı müxbir, gözəl şəhər, üç rəngli bayraq, sıx meşə, həzin musiqi. Bunlar artıq oldu söz birləşməsi. Sonra C tapşırığına baxaq. Hər bir şəklə aid 2 və 3 sözdən ibarət söz birləşməsi yaradıb yazın. Məsələn, bu birinci şəklimizə aid nə yazarıq? Bunu belə eləyək. Məsələn, bu olsun birinci şəkilimiz, bu olsun iki, bu da olsun üçüncü şəkilimiz. Birinci şəkilə aid yazarıq almadır da, doğrudur mu? Yazarıq qırmızı alma.
alma. Bu artıq olar söz birləşməsi. Düzdür mü? İçiyə yazarıq. Bu gəlincik də ola bilər. Yəni bu uşağa oxşamır da. Yəqin ki, bəlkə də gəlincikdir. Və yaxud da ki, uşaq da ola bilər əslində. Yəni yaza bilərik. Nə yaza bilərik? Sevimli qız. Məsələn, qızdır da bu doğrudurmu? Artırarıq əvvəlinə qız sözünü, sevimli sözünü olar sevimli qız. Məsələn, buna aid edərik. Sonra bu bayrağa aid yaza bilərik. Yenə də üç rəngli bayraq yaza bilərik. Yəni, belə şəkillər uyğun olaraq yarada bilərik. Aydındır mı? Və yaxud da ki, qırmızı almanın əlavə bir ikinci variantını da şəkil uyğun olaraq. Yəni, qırmızı alma yazarıq, şirin alma yazarıq və yaxud da ki, başqa nə yaza bilərik uşaqlar? Yəni, almaya aid nə xüsusiyyət varsa yazarıq. Sevimli qız yazarıq və yaxud da ki, hörükülü qız yazarıq. Sevimli qız yazarıq, hörükülü qız yazarıq. Yəni, bu tipli şeylər. Sonra uşaqlar D tapşırığına baxaq, amma burada bizim diqqət et məqamı verilib ona baxaq. Söz birləşməsindəki sözlərə çox zaman əlaqə yaradan şəkilsiz əlavə olunur. Məsələn, kompüter monitor sözlərinə əlavə olunub, in şəkilsiz olub kompüterin monitoru u şəkilsiz əlavə olunub. Yəni bunlar da həmin sözlər arasında əlaqə yaradır. Söz birləşmələrini seçib yazın. Məsələn, ölkəmizdə qədim abidələr çoxdur. Birinci cümlənin söz birləşməsi bilirsin nədir? Qədim abidə. Bax, bu bunun söz birləşməsidir. Ay, yaxşı yazmadım uşaqlar. Bir saniyə gözləyin. Bax, bu söz birləşməsidir. Qədim abidə. Gənc müxbirlər Şəkiyə getdilər. Burada gənc müxbirdir söz birləşməmiz. Şagirdlər məlumat vərəqi hazırladılar. Burada məlumat vərəqidir söz birləşməsi. Aydındır mı? Yəni bunlar bizim söz birləşməmiz hesab olunur. Bu qədər uşaqlar. İnşallah gələn video izahlarımızda görüşərik. İzlədiyiniz üçün təşəkkür edirəm.